Salam. Real TV-də Azərbaycanın əməkdar incisənət xadimi, dövlət mükafatı laureatı, tanınmış kinooperator Kənan Məmmədovun profilidir. Kənan müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Kənan müəllim, verilişimiz efirdə olduğu bu 3 il ərzində mən dəfələrlə istədim ki, sizi dəvət eləyim, amma bir neçə ildir ki, siz Bakıda olmursunuz, Kanadadasınız. Və o deməkdir ki, Azərbaycan kinosunun da son illər fəaliyyətində iştirak eləməmişsiniz. Nəyə görə? Missiyanızın sona çatdığını hesab eləyirsiniz, yoxsa incikliyiniz oldu, yoxsa ümumiyyətlə artıq istirahat vermək istəyirsiniz özünüzə? Nə ilə bağlıdır bu? Hər halda sevdiyiniz peşədən ayrılmışsınız. Yəni, birinci sualdır, amma çox yaxşı sualdır. Yəni, bu suala cavabla mən bəzi məqamları açacağım. Bəli. Məsələ ondadır ki, artıq mənim yaşım gəlib müəyyən bir xəttə çatıb. İndi deməyəcəyəm neçə yaşım mənim olacaq oktyabr ayında. Onu siz məsləhət bilsiniz, özünüz deyərsiniz, deməsiniz. Bilən məsləhət. Məsələ ondadır ki, mən çox fəal işləyirdim Azərbaycan filmdə. Və demək olar ki, ildə bir film çəkirdim. Yəni, ən ağır bir şərait olandı Azərbaycan kinosunda. Ona baxmayaraq, mən həmişə öz filmlərimi çəkmişəm. Amma burada bir məsələ var. O da ondan ibarətdir ki, mən misal üçün işləyirdim Azərbaycan kinosunun belə deyək, klassikları ilə. Yəni, Tofiq Dağızadə ilə, Rasim Ocaqovla 4 film və s. və s. Çox uzun uzadı danışmaq bu barədə istəmirəm. Amma qeyd eləmək istəyirəm ki, yəni, bu insanlar getdi həyatdan. Bu da təbii belə vəziyyətdir. Yəni, dəyişilir. Zaman öz sözünü deməlidir. Zaman gedir, keçir, öz sözünü deyir və təbii ki, belə deyək də, yəni, nəsil bəzələşir və bu günləri kino, Azərbaycan kinosuna yeni nəsil gəlir. Cavan uşaqlar gəlir, onlar misal üçün bizim bu İncəsənət Universitetini bitiriblər, rejissor bölgəsini filan. Gəlirlər, iddialıdırlar, kino çəkmək istəyirlər bunlar. Çox gözəl. Amma mən bu adamları tanımıram. O cavan rejissorlar da ki, məni tanıyırlar. Mən indi adını çəkmək istəmirəm. Hətta o rejissor bir dəfə demişdi ki, mən Kənan müəllimə utanırım, təklif eləyəm ki, mənə film çəksin. O, böyük sənətkardır, filandı, böyük məkandı. Yəni, güya bunlar çəkinirlər mənə əməkdaşlıqdan və s. Vallahi, nə deyim, o da onların işləridir, onların münasibətləridir. Amma mən üçün nəsil bu dəyişmək prosesi, o mənim işimə sözsüz ki, müəyyən dərəcədə bir zərbə vurdu. Və mən belə deyək də... İşdən soyudunuz? İşdən soyumadım, yox, işdən soyumadım. 2012-ci ildə Ramiz Mirzəyevlə, rejissorla, mən çəkdim Sufyun Səfiri. Mirzə Fətəli Axundovun yübeləyinə, 200 ilinə həsr olunmuş bir böyük film. Başda bizim dostumuz Rasim Balayev. Və ondan sonra rəhməti Fikrət Əliyevlə 6-cı dayanacaq filmini çəkdim. Bu oldu 2014-də. Amma hər iki film əslində, Kənan müəllim, həm söhbət təbii ki, operatorun işindən getmir, ümumilikdə bir film olaraq konseptual cəhətdən tənqidlərə məruz qaldı. Özə güclü tənqidlərə ki, bu kino deyil, bu kino janrları deyil. Mən belə deyim, təbii ki, hər bir filmi tənqid eləmək olar. Mən heç də bu saat o tənqidi, belə deyək də, bu filmlərə olan tənqidi mən şey eləmirəm, imtina eləmirəm o tənqiddən. Amma tənqid olmalıdır. Ona görə ki, tənqid, belə deyək də, qabağa aparır hansısa bir sənəti, o cümlədən də kinonu. Amma kim tənqid eləyib? Kim tənqid eləyir? O, ustada bir misal var, deyir, asudikto. Kim tənqid eləyib? Misal üçün, tutaq ki, Mirzə Fətəli Axundov haqqında çəkdiyimiz Sübhün Səfiri filmini kim tənqid eləyib? İndi, bax, belə bir istəyirəm məsələni qoyum ki, siz bir çox rejissorlarla işləmişsiniz. Yəni, müxtəlif həm yaşlı, həm cavan. Və
Və xasiyyətcə də azad insansız. Yəni, biraz hətta deyirlər ki, xasiyyətiniz tünddür. Necə ola getmişsiniz? Çünki o adını çəkdiyim filmlərin rejissorları da belə deyim ki, yumşaq xasiyyətli insanlar olmayıb. Mən sizə bir şey deyim. Yəqin ki, mübahisələriniz çox olub, bəlkə də çıxıb getmişsiniz çəkiliş meydançasından. Rejissor və operator münasibətləri bu çox ciddi bir şeydir və çox, belə deyək, maraqlı bir münasibətlərdir. O ciddiliyi nədən gəlir? Mən həmişə, hansı bir rejissorla işləməmişəm, mən çalışmışam münasibətləri oyunla elə qurum ki, sabah çəkiliş bitəndən sonra, bilirsiniz, ümumiyyətlə kino çəkiliş qrupu, bu çox maraqlı bir fenomendir. Amma mürəkkəb orqanizm. Çox mürəkkəb orqanizm. Cəmaat yığışır, tam başqa-başqa xarakterli insanlar. Müəyyən dövrdə birgə işləyirlər, sonra film çəkilir, bitir və hamısı ayrılır. O cümlədən də rejissorla operator. Amma burada bir şey var. Mən həmişə münasibətləri rejissorla elə qurmuşam ki, sabah mən bu insanla da heç vaxt film çəkməsəm, heç olmasa kinostudiya dəhlizində görüşəndə biz bir-birimizə salam melek. Tamamilə münasibətlərini kəsdiyiniz rejissorlar olub, sirdə isə? Yox, kinostudiya dəhlizlərində salam verməyən hansısa bir rejissora, Kənan tərəfdən salam verməyən belə bir rejissor yoxdur. Mən bütün rejissorlarla bu münasibət sistemini qurmuşam. Götürə Rasim Ocaqovu. Rasim Ocaqovla mən 4 film çəkmişəm. Özgə Ömür, 7 gün qətildən sonra Təhminə və axırıncı onun filmi Otel Otağı. Otel Otağı. Deməli, Təhminə ilə Otel Otağı arasında bu çəkməli idi həm ziyarət, həm ticarət. Və o filmdə operator mən idim. O filmin operatoru mən təsdiq olunmuşdum və mən dəvət olunmuşdum Rasim Ocaqov tərəfindən. Və biz hətta Şəkiyə getdik, natura seçimləri apardıq və s. Ona görə çox maraqlı gəlir ki, məsəl müddətdə Kənan Məmmədovun adı titrlarda yoxdur. Hə, mən ona görə çaşdım. Və s. və s. Amma sonra elə oldu ki, bir iş baş verdi, mən gəldim Rasim Ocaqovun kabinetinə, kino studiyada və dedim ki, mən onu həmişə Ocaqov çağırırdım. Rasim müəllim yox, Ocaqov. Onun xoşuna gəlirdi. Dedim, Ocaqov, mənlə bitdi sizin işiniz. Nöqtəni qoydunuz. Nə oldu, niyə, filan, beş məkan. Dedim ki, nə olub siz də bilirsiniz, mən də bilirəm. Amma mən istəmirəm daha. Axtarız bir başqa operator. Sən məni pis vəziyyətə qoysan. Dedim, o sizin problemimizdir. Mən bu filmi çəkməyəcəyim. Həm ziyarət, həm ticarət. Keçdi üstündən təqribən 4 il, o mütəmadi mənə mesajlar göndərirdi öz işçiləri vasitəsilə və s. 98-ci ilin axırı idi belə, bu başladı Otel Otağını və özü şəxsən mənə çağırdı studiyaya, şəxsən ki, gəl söhbət eləyək. Mən gəldim, söhbət elədik və o boynuna aldı ki, düz hərəkət eləməmişdi mənə qarşı. Mən ondan onu təqiblə istədim və o elədi onu. Rasim Ocaqov çox prinsipial bir insan. Ondan sonra biz Otel Otağı filmində çəkdik. Kənan bəyəm, operatorların qanararı məsələsinə toxunaq. Bax, siz ən çox hansı filmdə qanarar almışsınız, sirdə isə? 7 gün qətildən sonra filmində. Ona görə ki, Moskva ilə müştərək çəkilirdi? Tək ona görə yox. Ona görə də Amma orada başqa məqamlar da var idi. Bu, axı, müştərək film idi. Bronstein Production, Şa, titrdə belə yazılır. Bəli. Mosfilm, Azərbaycan film. Üç qat almışsınız onda. Yox. Amerikano-Sovetskaya kinoinitiativa, belə bir təşkilat var idi. Bəli, kino təşəbbüs qrupu var idi. Aysa, onun da Sovet tərəfindən, deməli, rəhbərlərindən biri, ya biri yox, hala rəhbəri, Sovet tərəfindən, Rüstəm idi İbrahim Bəyov. Və biz orada həqiqətən böyük məbləğdə, yəni mənim vacibim də böyük idi və qanararım da böyük idi. Təqribən, tutaq ki, belə deyək də, Təhminə filminə belə münasibətdə bir 3 dəfə artıq. Amma olub ancaq 7 gün qətildən sonra filmində. Belə. Kənan müəllim,
Biz sizi sonraki illərdə, yəni 90-cı illərdə müstəqil produksiyonlarda tutaq ki, gördük fəaliyyətinizi, televiziyalarda. Bu sizi əsas işinizdən ayırmadı ki, tutaq ki, bir kinoperator olaraq sizə, sizin yaradıcı tərəflərinizə mənfi təsir etmədi ki. Hər halda televiziya kino ilə müqayisədə daha asandıydı, daha belə deyək, yaradıcı proses tələb olunmur, daha çox konver sistemi idi. 2003-cü ildən 2009-cu iləcən 6 il mən BP ilə işləmişəm. İngilislərlə. British Petroleum. Yəni Bakı tipli Ceyhan. Yəni çox kadrlar sizin məhsulunuzdur. Bəli, bax televiziyada görürsüz, o platformada aparırlar, installasiya edirlər, qoyurlar falan. O hamısı mən çəkmişəm. Birbaşa siz çəkmisiniz. Bəli. Aha. Ona görə ki, ekskluziv o çəkiliş o zamanda. Mən də danışıram 2003-2009-cu ildən. 2009-dan sonra kim nə çəkib, o özü bilər. Bu 6 il ərzində məndə, belə deyək də, ekskluziv şərait yaratmışlar mənim üçün ki, mən o proyekti görüm. Və mənim 4 operator arasında mənim namizədim seçildi və İngiltərədə təsdiq olundu. Və dedilər ki, bax, biz bu adamla işləmək istəyirik. Mənim orada menedjerim var idi və s. və s. Kənan bəyəm, ümumiyyətlə, operatorun insanlara baxışı necədir? Məsələn, biz tutalım, bax, belə bu profil verilişində rejissorlarla, bəstəkarlarla, rəssamlarla söhbət eləyirik. Hər kəsin də öz peşəsinə uyğun bir baxış görmə bucağı var. Operatorun baxışı necədir ümumiyyətlə? Bax, ətraf mühitə, bax, elə çıxaq küçəyə, gəzək insanların arasında. Bizdən fərqli olaraq operator onları necə görür? Mən bir dənə misal gətirəcəm. Bəli. Bir dənə misal gətirəcəm. Mən köhnə mənzildə yaşayanda, mən yaşayırdım 4-cü mərtəbədə, hə, 4-də. Səhər durudum, görürdüm, üzbəüz pəncərədən təzə bu gün ışığı düşüb pləkənlərin üstünə və o pləkənlərin üstündə qeyradi məni valeh eləyən bir belə deyək, ışıq rəsmi sanki yaranmışdı. Mən deyirdim, payat oyna, mən fikirləşirdim ki, mənim yanımdan cəmaat düşürdü aşağı, lift işləmirsə alıb, belə piyada düşürdülər. Mən diyanırdım, fikirləşirdim ki, görəsən, mən bunu bir bədi kinoda çəksəydim, mən bunu necə işıqlandıracaqdım ki, bu effekti alım. Amma axşam evə qayıdanda artıq hava ya tutqunluq olur, ya qaranlıq olur, baxıram, görürəm ki, tam başqa bir o pləkənlər, eyni pləkənlər ki, səhər belə işıqlanmışdı, indi tam başqadır. Və mən gənə də fikirləşirəm ki, biz olsun gecə səhnəsində mən bunu belə çəkərdim. Yəni, bu fərdi baxış var operatorda, mütləq. Əvvəllər kinolent əsas ifadə vasitəsi idi, daşıyıcı idi. Və bugün dünyada artıq kinolent yoxdur. Rəqəmsal daşıyıcılar, ona görə hətta televiziya ilə kino arasında da sərhədlər, demək olar ki, pozuldu, silindi. Kənan müəllim, nələri əslində itiririk rəqəmsal daşıyıcılarda? 50-dən çox film çəkmişəm Azərbaycan film kinosunda. Ayrı-ayrı janrlardan. Onlardan, biz olsun, 2-3 qısa metrajlı bədii filmləri saysaq, 28 bədii film çəkmişəm mən, tam metrajlı. 28 bu 50-nin film. İçərisində sənədli filmləri də qeyd elədiniz. Sənədli filmləri də qeyd eləyirəm. Olar heç, mən ancaq bədii filmlə danışıram. Tam 28, az deyil. Hər halda bu böyük bir rəqəmdir Azərbaycan kinosu üçün. 28, Azərbaycan film kinostudiyasında yoxdur operator kimi 28 bədii film çəkib indiyəcən. Və qorxuram ki, bundan sonra da olmasın. Siz rekord göstərəcək. Bu rekord söhbəti, bu boş söhbətdir. Ona görə ki, o sayla sayılmır və sayla seçilmir. Əlbəttə, kəmiyyət, keyfiyyət üstələyə bilməz. Tamam. Ona görə mənim üçün, misal üçün, o 28 bədii film ki, mən çəkmişəm, o 28 filmdən ola bilər ki, 4-ü yaxşı səviyyədə çəkilir. O 4-dən biri çox yaxşı səviyyədə çəkilib. Və o bir filmin içində də, misal üçün, 4 kadr var ki, o heç olmasa Avropa səviyyəsində çəkilib. Başa düşürsünüz. Belə bir ölçüm eyarınız var da. Mən belə fikirləşirəm. Ona görə ki, indi qayıdaq həmin o siz verdiyiniz suala, o 28 filmdən
26 lentdə çəkilib. Kino lent, perforasiyalar və s. və s. İki film çəkilib rəqəmsal formatda, siz deyən, Sükun Səfiri filmi. Və Axırıncı Dayanacaq. Axırıncı Dayanacaq. Mənim üçün, mən axı Moskvada oxumuşam kino insinda və mən orada klassik, belə deyək də, kino sənətinin əsaslarını öyrənmişəm. Mən üçün kinolentdə çəkim və yaxud rəqamsal formatda çəkim, video, HD formatda və s. heç bir fərqi yoxdur. Aha. Amma misal üçün, video çəkən operator ki, başlayıb video çəkməyə və oyunla püxtələşib və s. o lentdə heç vaxt çəkə bilməz. Çəkə bilməz. Ona görə ki, lentdə təsvir almaqdan ötəri, o tam o texnologiyadır, onu bilmək lazımdır. Lentdə, kino lentdə əksi alınmaqdan ötəri, onu gedək biləsən, onun kimya prosesləri var, onun fiziki prosesləri var və s. və s. Bunu biz öyrənirdik Moskvada kinoperator fakültəsində. Bu hələ belə gəlməyib. Amma mənə üçün, misal üçün, rəqamsal formatda da çəkmək heç bir problem yoxdur. Videonun da öz gözəlliyi var. O nədən ibarətdir? Ondan ibarətdir ki, lenti biz sayırdıq daimə, başa düşürsünüz. Burada saymaq yoxdur. Əşi, çək. Yəni, o vaxt qənaətli işləyirdiniz ki, lent çatsın, dubulları az eləyək. Dubulları az eləyək, qənaətli işləyirdik. Yəni, buna görə bir nəzarət də var idi də, hər halda? Təbii, nəzarət var idi. Bizə, necə deyərlər, limitlə verirdilər lenti. Mən, misal üçün, Moskvada institut bitirib Bakıya qaydanda, mənə şəxsən verirdilər 1-6 ilə. Yəni, bir dubul, bir səhnə 6 dublə çəkilməlidir. Bir səhnə 6 dublinə çəkə bilərdim. Sonra yavaş-yavaş başladılar ixtisar eləməyə. 1-4, 1-3 və 1-3-dən də diyandı. Və bu filmlərin keyfiyyətinə təsir elədi. Rejissor istədiyini ala bilmir, amma məcburdur artıq yekunlaşdırsın. Belədir, demək olur. Kənan müəllim, tədris fəaliyyətinə məşğul oldunuzmu bu illərdə? Yəni, tələbələriniz oldumu? Mən deyim. Deməli, 96-dan 2002-ci iləcən mən bizim İncəsənət Universitetində kurs proqramı tərtib elədim və o proqram əsasında mənə həval olunmuşdu. Mən 4 nəfərlik birinci dəfə Azərbaycan kino tarixında mən kurs yığdım. 4 operator. O operatorlar indi də işləyirlər kanallarda. Bəs niyə ayrıldınız təhsildən sonra? Təhsil prosesini davam etdirmədiniz? Mən deyim. Mən belə bir qərara gəldim ki, gedək maddi buraxılsın bu işlərə hökumət tərəfindən. Kamera alınsın filan. Kamera alınsın, yəni müəyyən. Axı biz GİK-də oxuyanda bizim kinostudiyamız var idi. GİK deyəndə, yəni Universitet Dövlət Kinematografiya. Bəli, indi Rusiya Kinematografiya İnstitutu. Orada pavilyon var idi, pavilyonlar var idi, orada laboratoriya var. O GİK-ın da laboratoriyası heç də Azərbaycan filminin laboratoriyasından pis deyildi. Halbuki bu peşəkar studiyadır, o isə tədris studiyası. Tədris studiyasıdır, bəli. Nə danışırsınız? Olanın laboratoriyası bizkindən yaxşı idi. Amma burada heç də yox idi, heç də yox idi və məndə maraq etdi. Məndə maraq etdi, mən gördük ki, yox belə, necə deyərlər, lodu dilində, əldə qayırma təhsillə mən məşğul olmaq istəmirəm. Və mən ümumiyyətlə çıxdım İnustan. İttifaqın katibi də oldunuz bir müddət. Azərbaycan Kinematografçılar İttifaqının katibi, oradan da ayrıldınız. Azərbaycan Kinematografçılar İttifaqının, yəni mən 83-cü ildən, 1983-cü ildən üzvü olmuşam. Bəli. Sonra elə gəldi ki, zaman keçdi filan, mən rəisiyyət heyətinin üzviyidim və s. İdarə heyəti, bəli. Axırıncı şeydə Rasim Ocaqov rəhmətə getdi. Rasim Ocaqov. Və məni Rüstəm İttifaqın yığıncağından əvvəl mənə dedi ki, Kənan, mütləq katiblərdən biri operator olmalıdır. Biz deyirik ki, sən olasan. Və orada məni seçdilər. Mən həmin o İttifaqın katiblərindən biriydim. Belə. Kənan müəllim, təşəkkür edirik. Belə qısa vaxt ərzində biz Kənan Məmmədovu az da olsa açmağa çalışdıq və nəzərə alaq ki, siz elə verilişimiz efirə gedəndə artıq Kanadada olacaqsınız. Amma yenə də vaxt tapıb, fürsət tapıb bizə vaxt ayırdığınız üçün sizə təşəkkürümüzü bildiririk. Çox mən də təşəkkür edirəm
ki yani mən sabah gedirəm. Belə axırıncı məqamda tapdınız məni, bu verilişi çəkdiniz. İndi nə dərəcədə mən qani oldum o suallara düzgün cavab verməyə. Düzgün deyəndə ki, bu düzgün də belə necə deyirlər, şərti bir işdir. Amma mən bildiyimi və necə başa düşünən bu işləri o cündən sizlə söhbət elədim. Təşəkkür edirik bir daha. Sağ olun. Real TV-də Azərbaycanın əməkdar incisənət xadimi, dövlət mükafatı lauriatı, tanınmış kinooperator Kənan Məmmədovun profili idi. Salamat qalın.